Əziz tamaşaçılar, biz yay turizmindən danışacağıq. Havalara da baxarkən görürük ki, artıq yay fəslini arxada qoymuşuq və yay turizmi də yekunlaşmaq üzrədir. Məzuniyyət dövrü də bitib, amma yay turizmi nə ilə yadda qaldı, hansı məqamlarla yadda qaldı, daha çox hansı ölkələrdən Azərbaycana üst tuturdular, belə deyək, yerli özümüz daha çox hansı bölgələrimizə, hansı ölkələrə səyahət edirdik? Belə bir məqam vurğulayım. Bu il hesab edirəm ki, şimal bölgəsinə daha çox belə deyim, axın oldu. Qubaqusara daha çox axın oldu. Məlum yollar da daha hazırda daha yaxşı vəziyyətdədir. Ona gedənlərin də sayı çoxdur. Və belə deyim, şəhərdə gəzərkən, istər bölgələrdə olarkən, bu il digər illərə nəzərən daha çox Türk dünyasından turistləri gördüm. Bax, Qazaxıstandan, Özbəkistandan, Türkmənistandan daha çox görürdüm sanki. Digər illərdə, tutaq ki, Asiyan digər ölkələri, Avropa valisi, bu il hesab eləyəm ki, həmin ölkələrdən də yetəri qədər turist gəlmişdir. Yer gəlmişkən, həm də yetəri qədər Hindistandan, Türkiyədən gələn turistlər, bəli, Pakistandan gələn turistlər də yetərin qədər idi. Amma, bax, burada Rəvan vurğuluyur ki, biz özümüz daha çox bölgələrə, yəni burada mən düşünürəm ki, birinci yer xarici olaraq Türkiyə, qardaş ölkə Türkiyə olacaq. Digər bölgələrimiz Quba Qusardır, burada Şamaxını da vurğulamaq olar. Gəl, ən yaxşısı sücətə baxaq, daha ətraflı öyrənək oradan. Sentyabr ayı yayın bitməsi ilə yanaşı tətilində bitməsindən xəbər verir. Deməli, yay turizmi yekunlaşır. Maraqlıdır, paytaxt sakinləri yay tətilini harada keçirib? Türkiyədə keçdim, dostlarımla bircə getmişdik. Çox yaxşı, əyləndik. Yay tətilimi bağda, öz bağımızda, Pirşar bağlarında keçirmişəm. Öz növələrimlə, babalarımla keçirmişəm. Çox səmərəli. Yerikdə, Astarada bir kamp yaratdıq orada, düşərcə yaratdıq orada. Yerli turistlərimizin daha çox üst tutduğu xarici ölkələr sırasında liderliyi yenə də qardaş ölkə Türkiyə qoruyub saxlayıb. Bundan əlavə, Montenegro, Birləşmiş Ərəb Əmirlikləri, Vietnam, Qətər kimi ölkələrə də üst tutanlar olub. Bölgələrə gəlincə. Qəbələ, Quba, Şamaxını qeyd edə bilərəm. Tur paketlərin qiymətləri səhər yeməyi daxil 5 ulduz oteldə orta hesabla ödəniş olunurdu 500-600 manat civarında. Bu illəri keçən illə nisbətdə durğunluq çox az oldu. Biletlərin qiymətində təbii ki, artım azalma olurdu. Orta hesabla artım olur 10-15%. Bununla yanaşı ölkəyə gələn turistlərin sayında da artım müşahidə olunub. 3 ay ərzində, yəni iyun, iyul, avqust ayları ərzində ölkəmizə 630 mindən çox xarici ziyarətçi gəlib. Bu ziyarətçilər daha çox Rusiya, Türkiyə, Səudiyyə Ərəbistanı, Gürcüstan, Hindistan, Pakistan, İran, Birləşmiş Ərəb Əmirliyi, Qazaxıstan, Özbəkistan kimi ölkələrdən Azərbaycana üst tutublar. Bütövlükdə götürdükdə isə uçuşların sayının artması gəl mövsümündə Azərbaycana əlçatanlıq imkanlarını artırdı ki, bu da əlbəttə rəqəmlərdə özünü göstərdi. Ölkəyə gələn turistlər tətillərini paytaxta keçirsələr də bölgələrə də səyahət ediblər. Daha çox şimal, şimal-qərb və canıb bölgələrinə əcnəbi turistlərin səfərləri olub. Ümumilikdə isə ötən ilin yay turizmi ilə müqayisədə bu il daha az durğunluq yaşandığı bildirilir. Nəzrin Malik, Fərəc Babayi, Fərhad Quliyev, Telesəhər.